Salamlar, videoya hoş gəlmisiniz. Bugün adi və onluq kəsirlərə aid maraqlı və nisbətən çətin suallara baxacağıq. Topludan, ilk sualımızdan başlayaq. Bəli, bu tip misallarda nə eləməliyik? Əvvəlcə bunların arasındakı fərqə baxırıq. Burada 4 fərq var. Hamısında və sürətləri də birdir. Bu tip misalları qısa əldə eləmək üçün 3-ü vururuq 23-ə, yəni bunun ilk həddi ilə, bunun sonuna və yuxarıdakı ədədlərin cəmini yazırıq. 5, cavabımız da olur 69-da 5. İndi biraz da bunun nisbətən çətin versiyasına baxaq. Burada da eyni yolla həll eləyəcəyik. 1-i vururam son həddə. 4n plus 1. Və burada bir dənə problem var ki, üstlərin sayı bilmirəm ki, burada neçə dənə 1 var. Bunu necə tapıram? Burada fərq nə qədərdir? 4. Deməli, nə etməliyəm? 4n plus 1-dən çıxmalıyam 1-i. Bölməliyəm aradakı fərqə. Bu da eləyir n. Demək ki, yuxarıda da n dənə 1 var imiş. Cavabımız da olur. N böl 4n plus 1. Keçə üçüncü suala. Üçüncü misalda bizə deyir ki, n-in neçə natural qiymətində bu kəsrin qiyməti natural ədəddir. Bunun üçün nə etməliyik? Çalışırıq ki, məxrəci sürətdə yaradaq. Yəni, n plus 1-i burada saxlayıram. Bunu yazıram 3n plus 3. Bölünüb çalınsın, çıxılsın 12 ki, 3-dən 12 çıxacaq, mənfi 9 alınacaq. Yəni, bərabərlik ödənməlidir. 3n plus 3-ü burada ayrı kəsrdə yazıram. N plus 1. Çıxılsın 12 böl n plus 1. 3n plus 3-ü böldüm, n plus 1-ə alındı 3, qaldı burada 12 böl n plus 1. Sonra baxalım burada n-in hansı qiymətlərində ödənir. İlk öncə n plus 1 neçə olmalıdır? Natural ədəd alınması üçün 12-ni nəyə böləndə? 1, 1-ə, 1, 2-yə, 1. İndi buradakı n-ləri alaq. N deməli olmalıdır 0, 1, 2, 3, 5 və 11. Görə hansılar ödənir? N-in yerinə 0 yazsa, mənfi 6 bölünsün, 1 olur. Demək ki, 0 olmaz. Çünki bizə deyir ki, natural ədəd alınsın qiymətdə. 1 yazsa, yenə olmur. 2 yazsa, 6 minus 9, mənfi 3 olmur. 3 yazsaq 0 alınır, olmur. 5 yazsaq 6, 6 olur. Bir də 11 yazsaq 11 də alınır. 12, bu da olur. Cavabımız 5 və 11. İşte 4-cü suala. 4-cü sualı həll eləmək üçün nə edirik ilk öncə? 1 plus 2-də 1 neçə eləyir? 1 tam 2-də 1. Onu da yazıram düzgün almayı kəsir kimi. Alıram 2-də 3. Eminlə bu olacaq 3-də 4, bu olacaq 4-də 5. Bir də burada sonda nə alınacaq? Bundan bir əvvəlki olacaq 9-da 10. Vurulsun, bu da eləcək 10-da 11. Biz indi görürük ki, burada ixtisarlar gelir. Deməli, 3-lə 3, 4-lə 4, 5-lə 5, burada hamısı gələcək, axırda 10-lə 10. Bir də bundan əvvəl də burada 9 var idi. O 9-dan da bu 9 gələcək, çünki burada da 8-də 9 idi də. 9, burada da 8 vardı, hamısı qısa getdi. Qaldı burada bir dənə 11, burada bir dənə qaldı 2. Deməli, cavabımız oldu 2-də 11, o da 5 tam 10-da 5. İndi bir də bunun biraz çətin versiyası var, ona baxaq. Bu sualda bizə A və S verilib. Bizdən soruşur ki, A vurulsun, S-ni tapın. Gəlin, əvvəlcə A-nı tapaq, sonra S-ni tapaq, həll eləyək, sonra da cavabı tapaq. Burada bilməli olduğumuz bir şey var ki, bu 16-nı biz hamısından parçalayacaq, hamısından 1 verəcəyik. Baxın, belə yazacaq bunu. 1-in kvarı çıxılsın 1. Hamısından 1-i çıxacaq, daha doğrusu. Üstünə gəl, 2-nin kvarı çıxılsın 1. Bu davam edəcək, gələcək axırda 16-nın kvarı çıxılsın 1. Aşağıdakini də olduğu kimi saxlayırıq. 2 vurulsundur. 15 vurulsun, 16. Bərabərdir. 1-dən 1-i çıxacaq, bu gedəcək. 2-dən 1-i çıxanda 2-nin kvartını, 1-in kvartını burada nəzərə alaq. 2 minus 1, 2 plus 1 kimi yazacaq. Özdür, vurulsun,
üstüne gelsin. Burada da olacağız. Deməli burada 3'ün kvadratı çıxsın 1 idi. Onu da yazacağım 3 minus 1, 3 plus 1 vesaire. Axırda da gelecek 16 minus 1, 16 plus 1. Bu da olduğu kimi kalır. 1 vurulsun 3, üstüne gel 2 vurulsun 4, 15 vurulsun 16. Şimdi biz burada görürük ki bunu hesaplasak 2 minus 1, 1, 2 plus 1, 3, 1 vurulsun 3. Aşağıdakiler alınır. 3 minus 1, 2, 3 plus 1, 4, 2 vur 4. Görür ki hamısı eyni alınır. Axırda da gelir 15 vur 15 vur 17. 15 vur 17 alınır. Demek ki bunların hamısı bölüneceği alınacak cevap 1. A'nı aldık 1. Gəlin S'ni tapaq. S'de de bayağı yazdığımız misal kimi. 1 çıxsın 2'de 1 olacak 2'de 1. 1 minus 3'de 1 olacak 3'de 2. 4'de 3. Ve 5'de 4. Vurulsun. Bu da böyle topluyoruz. Yine düzgün olmayan kəsir kimi yazırıq. 5'de 6, 4'de 5, 3'de 4, 2'de 3. Yine ixtisarlar gelir. Sonra burada qaldı deməli neçə? 6, 5, 2. Cavabı aldıq. Onda 6. Sen növbəti sual al. Ya, bu sualda bizden bunun qiymətini soruşur. Burada aslında çok farklı bir şey yoktu. Sadece biz dövrdə 3'ü bilməliyik ki, dövrdə 3'ü necə yazırıq? Dövrdə 3'ü 9'da 3 kimi yazırıq. Burada da olacak 9'da 4, 9'da 4, 9'da 5, 9'da 5, 9'da 6. Yani bunu yazar. Bu olacak 9'da 3, vurulsun 9'da 4. Bunu aslında birbaşa da yaza bilərdi, ama böyle yazmak daha yaxşı olacak. 9'da 3'ü vuracağım 9'da 6'ya. Bayağı misalda dediğimiz gibi. Birinci ile sonuncunun. Burada vurma işareti var. Birinci burada 3 tane 2 var. 3 tane 2 toplayacağım 6. Demek cevabı alacağım. 81'de 18. Dersen bir başka ixtisar da aparabilirdi. Burada kalır 3. 81 bölünsün 3. Cevap 27. Bunu aslında çevirmeden de yazabilirdi. Ama yani çevirdi. Türkler demiş yapacak bir şey yok. Sualda bize deyir ki, bu cəm 333'e beraber olursa A rəqəmini tapın. Biz bilirik ki, vergülden sonra her dövrdə olan ədəd üçün 9 yazırız. Dövrdə olmayan ədəd üçün isə 0 yazırız. Demek burada neçə olacaq? 9'da A. 1 kalır. Burada bir dənə dövrdə ədəd var, bir dənə də dövrdə olmayan ədəd var. Üstüne gel. Burada da eyniyle 9, 2 tane 0. Bir yukarıda da 1 kalır. Normal. Manası yok bu kadar sıçrada. 1 kalmır burada A kalır. Dövrdü olan ədədi yukarıda yazırım. A'da 9 üstüne gel. A'da 90 üstüne gel. A'da 900 beraber de 333. Buradan da alıram ki, orta məxrəc deyil onsuz da A. Bunları topluyorum. 999 bərabərdir 333. Buradan da tapıram ki, A bərabərdir 3'müş. Geçen növbəti suala. Növbəti sualda deyir ki, B ədədi A ədədinin 5'də 3 hissəsi, S ədədi A ədədinin 4'də 3 hissəsi olarsa, B minus S ədədi, B plus S ədədinin hansı hissəsi olar? Gəl əvvəlcə bunu yazaq. B ədədi A ədədinin 5'də 3 hissəsidir. Yəni, 5'də 3 A bərabərdir B. Sonra deyir ki, S ədədi A ədədinin 4'də 1 hissəsidir. 4'də 1 A bərabərdir S. İndi biz ikisini də aynı ifadə elədiyimiz üçün B minus S'ni, B plus B'ni, S'ni tapmaq bizim üçün asandır. Yəni, bu da aynı ifadə olunur, bu da aynı ifadə olunur. Bizdən soruşur ki, B minus S ədədi B plus S ədədinin hansı hissəsi olar? B minus S bölünsün B plus S. B minus S'ni tapaq. 5'de 3 A çıxılsın 4'de 1 A.
5'te 3a üstüne gelsin 4'te 1a. Bunu demeli hesaplıyoruz. 20'de 12 minus 7a. Bu da 20'de 12 üstüne gel 5. 17a. 20'ler ve a'lar ısrar gelir. Alırız 17'de 7 hissesiymiş. Sualda bize deyir ki, birinci boru ile boş havuz 4 saatte, ikinci ile 6 saatte dolur. Üçüncü boru ise dolu havuzu 12 saatte boşaltır. Her üç boru aynı vakte koşularsa havuzun yarısı neçe saatte dolar? Biz bunları belə tapacağız. 1 saatte hansı hissəsini doldurup hansı hissəsini boşaltır. Üçü de aynı anda işləyirsə 4 saatte dolduran 1 saatte 4'te 1'ini dolduracak. 6 saatte dolduran 6'da 1'in, bu 12 saatte boşaltan da 12'de 1'in boşaltacak. Burada biz bunu orta mərkəzə getirsək 10 çıx 2 alıq 24'te 8. Bu da olur. Demek 4'e 3'te 1. 1 saatte bunun 3'te 1'ini doldurur. 1 saatte 3'te 1'i. Bize lazımdı 2'de 1'in neçe saatte doldurur. Yazıram. Çarpaz vuram. 3'te 1x beraber de 2'de 1. Burada da demeli 6'ya vursam 2x beraber de 3, x beraber de 1 tam onda 5 saate doldurur. Növbəti sualda bizə deyir ki, sinifdəki oğlanların sayı sinifin bütün şagirdlərinin sayının 4'te 1'indən çox, 3'te 1'indən az olarsa sinifdə ən azı neçə oğlan şagird olar? Demək ki, biz deyək ki, bütün sinif şagirdlərinin sayı x'dir. Bütün şagirdlərinin sayının 4'te 1'indən çoxdur. İndi oğlanların sayını soruşur. Deyir ki, 4'te 1'dən çoxdur. Mesela burada bir A desek. Ama 3'te 1'inden azdır. Demek ki A 4'te 1x ile 3'te 1x'in arasındadır. Bu da neçə ola bilər? Bunları bir gəlin orta məxrəcə gətirək. İkisini de 12'ye getirsek. 12'de 3x. Bu da olacak 12'de 4x. Burada görürük ki, ortada bir biz ədəd tapa bilmirik. Ona göre bunların məxrəclərini ve sürətlərini 2'ye vuraq yeniden. Yəni bir dəfə də artıraq. Əslində birbaşa 24'e de gətirə bilərdi. Ama onu ilk baxışdan görmək olmur. 24'te 6x, A 24'te 8x. Burada görürük ki, artıq 6 ve 8 arasında neçə var? 7. 24'te 7. Yəni ən azı 7 dənə, 7 nəfər oğlan şagird ola bilər. Bugünlük bu qədər. Sualların sonuna gəldi. Gələn videolarda görüşənə dək.